Hər vaxtınız xeyir olsun dostlar. Mən sizə bu günləri ingilis dili öyrənərkən keçəcəyiniz mərhələlər barədə danışmaq istəyirəm. Adətən insanlar tez bir zamanda ingilis dili öyrənmək istəyirlər, təbii ki, məsəl üçün 3 üç ay ərzində, 4 ay ərzində, 5 ay ərzində, 6 ay ərzində. Yəni bu istəklər başa düşüləndir. Amma biz bunu başa düşməliyik ki, insan beyni də məlumatları müəyyən zaman çərçivəsində həzm edə bilir. Yəni təsadüfi deyir ki, bu günləri biz universiteti 4 il oxuyuruq, 1 il deyil. Məktəbi 11 il oxuyuruq, ta ki 5 il deyil. Siz deyə bilərsiniz ki, əgər sırf bu məlumatdırsa, o zaman mən 4 ilə gedib gəlməkdən əsə ilə 1 il-1 il, il yarımə o əzbərlərdim bütün dərsləri və sonra deyərdim ki, imtahan verdim, keçdim, diplom aldım. Amma mahiyyət bu deyil, mahiyyət budur ki, sən hər il əldə etdiyin o məlumatları həmçinin də praktik cəhətdən nəzərdən keçirməlisən. Yəni məlumat var, tətbiq elədim, nəticəsini aldım, sonra növbəti məlumat. Praktika, növbəti məlumat, praktika. Bax bu şəkildə getməlidir. Dil öyrənilməsi də istisna deyil. Diqqət eləsəz biz hər birimiz anadan olarkən ta təxminən 4-5 yaşına qədər dili yavaş-yavaş, necə digərlər mərhələli şəkildə mənimsəyirik. İlkin dövrdə biz yalnız dinləyirik. Sonra daha çox dinləyirik, amma daha az danışırıq. Daha sonra isə daha çox dinləyirik və daha çox danışırıq. Və təxminən bu müddət bir 5-6 ilə qədər çəkilir. Mən demək istəmirəm ki, sizlər bu günləri 18 yaşında, 30 yaşında, 40 yaşında ingilis dili başlatsanızsa, illətdə 5-6 il gözləmərisiz. Hə, akademik cəhətdən artıq bütün tədqiqatlar göstərir ki, bir insanın möhtəşəm şəkildə, yəni tam səlis şəkildə ingiliscə danışması üçün elə bizə lazım olan müddət 4-5 ildir. Lakin cəmi 2 il daxilində də sən kifayət qədər, yəni bu gün hətta xarici şirkətdə belə işlərini ən son keyfiyyətdə apara biləcəy səviyyədə belə ingiliscə öyrənə bilərsən. Amma gəlin bu 2 ili biz nə şəkildə bölüşdürəcəyik, bir onun nəzərindən keçirək. Bütün oxuduğum nəzəriyyələr, həmçində özümün istər üzərimdə, istərsə də işlətdiyim tələbələrlə olan təcrübələrim bunu deməyə əsas verir ki, dil öyrənilməsində ilk mərhələ təxmini 0-6 ay əhatədir. Yəni 0 dediyim başlayırıq 1-ci aydan 6 aya gedər olan mərhələdir. Bu mərhələdə biz gərək ümiyyətlə hər mərhələ üzərindən gözləntilərimizi doğru qoyaq ki, sonradan reallıqla uzlaşanda məyusluq yaşamayaq. Çünki əksər hallarda öz güvənsizlik dediyimiz məfhum ki var, bu nə vaxt yaranır? İnsan gözləntisini qoyur, reallıq o gözləntilə üst-üstə düşməyəndə, onun altında olanda arada çox məsafə, boşluq, onda özgüvənsizlik və məyusluq yaranır. Məsəl üçün 6 ay mən sərisin dilində danışacağam. 6 ay keçir, fərqi yoxdur nə qədər çalışırsan çalış. Bu bioloji cəhtdən mümkün deyil. Və nəticədə istədiyini almırsanmı məəssistəyə başlayıb məndə alınmadı, mənim qavramam zəifdir falan kimi bəhanələr və ya da ki səbəblər göstərirsiniz. Ona görə başa düşmək ki, ilk 6 ay sadəcə qulağın öyrənəcəyiniz o hədəf dili ki var, ona alışma dövrüdür. Məsəl üçün ingilis dilini. Bu 6 ayda sizin gözləntiləriniz olmamalı ki, 6 ayın tamamında artıq mən bir ingilisi dinləyəndə Beynim çox yorulmamaldır. Tərcümə etmək ehtiyacı duymamalıyam. Rahat axıcı şəkildə, yəni 100% də olmasa, heç olmasa bir 60-65% civarında mən ingiliscəni rahat başa düşməliyəm. Bu inkim mərhələdir. Yəni input deyirik, yəni ilk öncə o dilin strukturası sənin beyində oturışmalı və həzm olunmalıdır. Bu bu birinci mərhələ. Bundan artıq gözləməyin. Hə, bu mərhələ çox kritikdir. Elə dil öyrənənlərin 90-95% məhz bu mərhələdə ilişib qalırlar. Nəyə görə? Çünki bu mərhələ özlüyündə yalnız dil öyrənməsi ilə məşğul olmur. Bu mərhələ insanın həmçində şəxsi keyfiyyətləri baxımından çox əhəmiylidir. Vərdişlər, davamlılıq, necə hiss etməyindən asılı olmayaraq işləmək, neqativ düşüncələr gələ bilər. Bax bu iş etikası, iş vərdişləri formalaşdırma baxımından çox əhəmiylidir. Mən bu günləri minin üzərində olan insanlarla, 12 yaşından 52 yaşa qədər olan insanlarla self-study paketləri ilə işləyirəm. Və hamıya ilk sözüm budur. Səbir edin, 4-6 ay arası bu mərhələni addlayarsınızsa, artıq 6 aydan sonra bunlar mexanikləşəcəy. Sizdə nə vərdiş əskikliyi olacaq, nə əhval-ruhiyyə pis olacaq, nə də ki motivasiya əskikliyi yaşayacaqsınız. Ona görə bu baxımdan 6 ay kritikdir. Bunu adlasaq, bunu adlasaq, ikinci mərhələ artıq təxminən 6 ay, yəni 7-ci aydan başlayır. Bəzi insanlarda 1 il, bəzi insanlarda isə 1 il 3 aya qədər, yəni 15 aya qədər çəkə bilər. Bu mərhələnin spesifikası nədir? Bu mərhələdə artıq sənin dinləmən bir üst səviyyəyə keçir. Yəni mən sizə deyim ki, rahat şəkildə intermediate səviyyəsində kinolar varsa baxıb başa düşəcəksiniz. YouTube-da videolara baxıb başa düşəcəksiniz. Dizgi filmlərə baxıb başa düşəcəksiniz və buna bənzər bəlkə də ixtisasınıza bağlı hər hansısa bir çıxışları dinləyib rahatlıqlanacaqsınız amma bu mərhələ bunla kifayətlənmir. Bu mərhələdə ilk dəfə olaraq siz həmçinin də rahat axıcı şəkildə danışmağa başlayacaqsınız. Amma bir məsələ var. Yəni mürəkkəb cümlələri çox istifadə etməmək şərtilə Yəni sadə cümlələrdən istifadə etmək şərtilə 20 dəqiqədə durmadan hətta bir prezentasiya verəcək səviyyədə ola bilərsiniz. Məsələn, mən mə eyni şeyi 0.6 ay arasındakı müddətdə demədim, diqqət edirsinizsə. Ay dedim, amma bu mərhələdə bu olacaq yoldaşlar. Bu mərhələ artıq sənin həmçinin də o dil ilə bir sözün əsl mənasına bir yaxın münasibət qurmağın deməkdir. Artıq dil sənə yad gəlmir. Sən e, xarici dil öyrətdiyini e, çiy seçmirsən. Bu sənin həyat tərzivə dönüşür artıq. Hətta hansısa bu gün işləməyəndə özünü pis hiss edirsən, nəsə çatmır kimi gəlir sənə. Aydındım? Yəni çox çox önəmli mərhələdir. Burada burada birinci mərhələdən fərqli olaraq həmçində artıq sədə e, motivasiya əskerliyi ola bilər, amma 10 gündə bir dəfə olar. Artıq sən başa düşürsən ki, burada məsələ çox işləmək, az işlənmək deyil, davamlı işləməkdir. Artıq sən bu mərhələdə başa düşürsən ki, ingilis dili dərslər deyil, fən deyil. Bu insanın özünü ifadə etmək tərzidir. Bu yaşanılarax mənimsənəcək bacarıldı. Və sər və sər. Adını yoxdur. Bax bu ikinci mərhələdir. İkinci mərhələ bitəndən sonra artıq biz üçüncü mərhələni təxmini 15 aydan başlayıb Artıq sağ tərəfdə mən bir sonsuzluq işarəsi qoyacağam çünki heç bir zaman bitməyəcə bu proses. Necə ki bu günləri məndə bitmir. Artıq buna biz xarici dil də deməyəcəyik bəlkə. Artıq sənin öz dilin deyəcək. Nəyə görə? Çünki 15 aydan sonra artıq e, axıra qədər o qədər öyrənəcəksən ki, məsəl üçün mə özümlə deyirəm bu günləri, oxuduğum bütün kitablar ingilis dilindədir. Dinlədiyim bütün məlumatlar ingilis dilindədir. Yazılarım ingilis dilindədir. Ünsiyyətim ingilis dilindədir. İşim ingilis çadır. Kariyeram inşaf ingilis çadır. Verilişlərə baxdım ingilis çadır. Kino ingilis, hər şey ingilis dilində. Yəni bu artıq yəni sənin gündəlik işçi dili deyirik, ha. Bax elə bir məfhumə dönüşür. Bundan sonra artıq yenə təkrarlamayım yoldaşlar. Siz kurs harasa getmək, kimisə dəstəyini almaq, imtahan, al hər şeyinizi özünüz edəcəksiniz. Hər şeyinizi özünüz edəcəksiniz. Oldurdu da mənim sizlərə həmişə tövsiyəm budur ki, baxın, hal-hazırda artıq 2023-cü ildəyik. Mən bu sözləri 2019-da da deyirdim. Artıq az qaldı 4 il keçir, mayda 4 il tamam olacaq səhifənin ilk videosundan bu tərəfə. Kim ki o 4 ilin ilk ilində qulağısı kildən sonra artıq bilirdi mən nə demək istəyirəm. Kim 2022-də başladısa artıq bilirmən nə demək istəyirəm. 21-də başlayanlar bilirmən demədi. 22-də hətta başlayanlar yanvardan bilirmən nə demək istəyirəm. Və siz də heç peşman olmayacaqsınız. Yəni əminəm ki, bura qədər bəlkə də yüzlərlə dil mərkəzlərində olmuşsunuz, artıq sınamısınızsınız fərqli üsullar. Hamsında da 1 ay, 2 ay, 3 ay və hamısı yarımçıq və nəticədə yoxdur. Nə verdiş yarandı, nə özgüvən yarandı, motivasiyada yerlərdə necə deyirlər. Ona görə də gözləntini doğru qoysaq, yəni 3 etap və hamsının keçilmə vaxtı Ondan sonra görəcəksiniz, artıq bu proses çox zövqverici bir e, mənzərəyə dönüşəcək. Ümid edirəm ki, faydalı oldu. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.